bizi buraxın burdan. Uşağım xəstədir. Buraxın. Nə olur buraxın. Buraxın bizi. Yalvarıram buraxın bizi. Qaldır əllərini. Yaxşı, yaxşı. Sən kimsən? Mən polis, sən kimsən? Lap yaxşı. Lap yaxşı. Qulaq as mənə. Orada cinayətkarlar var. Doğrudan? Mən sənə niyə görə inanmalıyım? Bəlkə cinayətkar sən özünsən. Qaçın! Mərkəz, mərkəz. Danışır 41-15. Bilinən yerə təcili yardım göndərin. Tez! İsmail! Aqı, tərpənmə. Sənə tərpənmək olmaz, yaralanmışsan. Dayan. Dayan, kömək eləyim. Təcili yardım gəlir. Narahat olma. Bəxtiyar! Narahat olma, mən yaxşı yerim. Tərpənmə. Aman! Sənətim! Hamız, hamız salamatdır. Kimse geldi. Başını sakladı burada. Birden polisler onlar. Dikkatli ol. Polis geldi. Səlimdir. Məlim, Səlim. Nə mərdin, ha? Sən niyə mənə vaxtında xəbər vermədin, ha? Vallah, məlim, mən özüm də gecbirdim. Amma bilən kimi də sizə zəng vurdum. Sən hər şeyi əvvəlcədən bilməliydin. Mən sənə görə oradan qaça-qaça çıxmışam. Başa düşürsən? Başa düşürəm, məlim, bağışdır. Bir də belə bir şeylər olmayacaq. Hamı onsuz da mənə deyir ki, sən nahaq yerə Səlimi öz gözlərin eləmsən. O birdən pis işləsə və yaxud sənə qarşı çıxsa, çor qalacaqsan. Bunu uğur deyər. Mənə bax, sən mənim gözlərimsən. Elə eləmə ki, o gözləri mən özüm çıxardım. Başa düşdün? Başa düşdüm. Başa düşdüm. Sən get gözlə qulaqda ol. Oldu.
Necə oldu müəllim? Partlayış oldu. Kim öldü, kim qaldı məlum deyil. Qumrudan nə xəbər var? Hələ heç bir xəbər yoxdur. Mən özüm də maraqlanmıram ki, birdən şübhələnər. Özümü şübhələndirmə. Baş üstə. Deyirəm, müəllim. Bir şər deməsən, xeyir gəlməz. Birdən ölməsə, əlimizdə yaxşı kartımız var. Nə kart? Ziya. Onsuz da atası indi onun gözündən düşüb. Biz də bundan yaxşı istifadə edə bilərik. Tək ölsün, başqa bir şeylərə əl atmayaq. Sən Aqili yaxşı tanımırsan. O elə belə asanlıqla təslim olan deyil. Yaxşı, get. Amma bir xəbər olan kimi dərhal mənə xəbər ver. Aydın deyil? Baş üstə mənim. Get. Sağ ol mənim. Xoşum gəlmir də bundan da. Ayı gözünə güvənər, tülkü hiləsinə. Amma hələlik başa düşə bilmirəm. Bu ayıdır, yoxsa tülkü. Salam baba. Ərhəm də orada. Xoş gəlmişsən bala. Necəsən? Belə də. Qapını açıq qoyursan. Kimsə girər, əlinə keçən aparır. Girsin də, nə aparacaq? Bir canım var, o da Allahındır. Hə, nəsə sözdə adam oxşuyursan. Ananla danışdım. Sən yenə də təcəllü eləyirsən. Bir nəvəmi itirmişəm. İkincisini itirmək istəmirəm. Bu qorxulu yoldur. Ölümə gedirsən, at bu işləri. Baba, sən bilərsən. Cəmaat ölümdən niyə belə qaçır ki? Sənsə ölümə gedirsən. Gedə bilən çay içək. Ay, köpək ağlı. Gedək. Buyurun, xoş gəlmiş. Salam. Salam. Kiray verirsiniz buranı? Bəli. Baxın, qardaşım. Axşam buralar müştəri əlindən. Müştəri əlindən tərpənmək olmur. Bəli, siz tapdınız. Bəs onda niyə kirayə verirsiniz? Gözəl sualdır. Niyə kirayə verirəm? Əşi, başqa işlə məşğul olmaz. Onu da düz tapdınız. Buyurun, kesin. Onda mən biraz məkana göz gəzdirim. Siz rahat olun. Buyurun, məlim, kesin. Oldu. Buyurun, bu da sizin hesabınız. Tələsmə səbirli ol. Axşam neynirsən? Sənə nə var, neynirəm? Hesab ödə. Ödəyəcəm də səbirli ol. Deyirəm, bəşə başqa yerə gedək. Maraqlı olsun, hə? Gedib bacını apararsan, onda daha maraqlı olsun. Mədənə ol. Sən niyə burnunu soxursan? Özüm həll eləyə bilmirəm. Olur burdan, oğlu. Belə işçi olar. Sən ağzımı yum. Ağzının danışığını bilmir, niyə eləməliydim? Sənə nə qədər demişəm, müştərilə mülayim ol. Eşitdin, gözəl. Yaxşısınız. Nazlı. Bir də səni görməyim burada. Yaxşısınız. Başınızı qaldırın, başınızı qaldırın. Gözlə baxın. Qırılıb, qırılıb. Həcim çağırın. Gəl. Thank you.
başın sağ olsun. Necəsən? ...28 yaşın içindeydi. Bir kızı da var idi. Aileliydi bizim. Aileli. Anılarım... Gözüne necə baxacağım? Ne diyeceğim ben? Diyeceğim ki... Bu ameliyata ben onları göndermiştim. Diyeceğim... Ben dedim onlara geçsin. İçeri. Buna göre ağızlarını gelen değiller. Mən xanım. Də susacam, hə? Başınıza deyilsin pulunuz. Xanım! Nə lazımdır? Nə düşmüşsünüz dalınca? Hə? Nəyə gülüşsünüz? Siz işsiz qaldınız, hə? Hə, nə olsun? Mən sizə iş təklif edə bilərəm. İstəmirəm. Sizin kimi işçi mənə lazımdır. Başa düşmürəm. Siz tanımadığınız bir insana necə iş təklif edə bilirsiniz? Dedim axı, sizin kimi işçi mənə lazımdır. Nə işdi? Gedərik, baxarsınız. Məndən təklif eləməkdir. Əgər istəməsəz, işləməzsiniz. Hardan biliblər ki, ora gedəcəksiniz? Bilmirəm, Gülsüm. Bilmirəm. Bu əməliyyatdan bir bizim qrupun, bir də sizin xəbəriniz var idi. Nə demək istəyirsən? Onu demək istəyirəm ki, mən yaxşı bir polisi itirdim. Öldürəcəm o Bahadırı. Öldürəcəm. Amma özün mənə ağıl verirdin. Bayaq dostların da Bayır Delon deyirlər. Deyirlər ki, onsuz da əsəblərin yerində deyildi. İndi biraz da dəliyə dönəcəksən. Bahadır da onu istəyir da. İstəyir ki, sən nəsə eləyəsən, o da səni bütün bu işlərdən uzaqlaşdırsın. Biraz səbirli ol. Bir də bura gəlməm. Təhlükəlidir. İzləyə bilərlər sizi. Burada görsələr, sizi yaşatmazlar. Sən mənə görə narahat olma. Yastığın da yüngül olsun. Ora niyə gəlmişdin? Thank you.
Yanıyorum, söndür elimi, tabi tabi. Selam aleyküm. Aleyküm selam, tabi tabi. Vallahi bu çayı sen başına töküp yandıracağım seni. Hız tök de, onsuz da senin derdinden yanıp tökülürüm. Vallahi deyirəm, bəxtin gətirdi ki, yeganə xam çay gözləyir ha. Yoxsa... Təbii sənə zadına bax. Get, get, gözəlim. Səndə olan bu cazibələr məni məsli xumar edir. Onsuz da bir gün mənim otağıma çay gətirəcəksən. Yeganə xanım. Gənc. Nəsə lazımdır, əzim? Yox, heç nə istəmirəm. Yeni keyfiniz yoxdur. Nə olub sizə? Axı, mən dedim, belə olmayın. Sizə belə olmaq yaraşmır. Bir də ki, belə deyirlər. Əgər yaşımı necə qarşıladınsa, bax, elə də davam eləyəcəksin. Ona görə elə eləyin ki, bu yeni yaşınız sizə gözəlliklər gətirsin. Dilim, sən bezmədin də mənim əhval rüyəmi qaldırmaqdan. Yox, heç bezməyəcəm də. Mən əminəm ki, sizin başınızın üstündəki o qara buludlar çəkilib gedəcək. Görərsiniz, mütləq gedəcək. Ya bunlar gedəcək, ya da ki... Ya da... Ya da... Bilmirəm. Nisa, mən də bilmirəm. Amma öyrənəcəm. Yaxşı. Mən gedim. Özünüzə yaxşı baxın, yaxşı? Bu yaxında ağır yük gəlməlidir. Çox ağırdır. Diqqətli olmaq lazımdır. Hə, mən yox, sən narahat olmalısın. Cabir sənə yerini və vaxtını deyəcək. Oldu. Sən bu qapıdan keçəndə bilirəm ki, nəsə olub. Hə. Dinən. Mən orada işləmək istəmirəm. Çıxıram. Tamella, Tamella. Elə bil, dünən gəlmişsən mənim yanıma. Qaydaları? Nədir? Öldürəcəksən məni? Estağfurullah. Mən adam öldürən zadam be, hə? Hə? Neçə vaxtı götür qoy deyirəm. Başqa həyat istəyirəm. Niyə elə baxırsan? 15 ildir sənin yanındayım. Bütün gəncliyimi sənə qurban verdim. Özüm üçün yaşamaq istəyirəm. Özün üçün? Ya, özüm üçün. Vaxtında mənə əl uzatdın. Mən də artıq olması ilə borcumdan çıxmışam. Əsvalım. Mən həmişə sənə demişəm, yenə də deyirəm. Mən səni çox istəyirəm. Doğru deyirəm. Amma sənin yerində başqa bir adam olub, mənim qarşıma çıxıb sözləri desəydi, onun dərisini soyardım. Neysə, mən sözümü dedim. İndi fikirləş.
Çox sağ ol. Tapa bildiniz nəsə? Hələ ki yox. Dincələrdiniz də? Bir şey öyrənə bilmişsiniz. Nə xəbər? Axtarışlar davam edir. Amma demək olar ki, alov bütün izləri məhv edib. Ailəsinə yardım eləyə bildiniz? Eləmişik, narahat olmayın. Həmiş ayaq üstə. Çox sağ ol. Yəqin sən başa düşürsən ki, bizi satıblar. Sizin əməliyyat qrupu ora gəlməmişdən qabaq, onlar oradan çıxıblar. Kimsə bu vaxtda ətrafındakıların, həm dostuna, sevgilisinə, heç nə deməyib. Yox. Cənab kapitan, deyirəm elə bəlkə bizi məlumatlandıran adam bilərəkdən bu məlumatı verib, hə? Ola bilər də, rəis. Kapitan, mən sizin maşında gözləyirəm. Amma ola bilər. Aqil, yaxşı fikirləş. İndi heç kimə inanmaq olmaz. Bunu aydınlaşdı ki, davam eləyə bilək. Yoxsa mən bu əməliyyata qol qoymayacaq. Qumru. Dəqiq heç kimi etsin edəməmsən. Yaxşı basın da kimdir, hə? Hazır deyil, sənə nələ? Nədir, tələsirsən? Mən yox, sənə görə deyirəm. Sürprizim var sənə. Hı? Nə sürpriz? Al istədiyin maşın. Mən almışam. Sağ ol buna. Sən niyə belə xəcalət verirsən? Niyə belə edirsən? Kim kaptan? Kaptan, hara gedirik? Sən düş maşına. Kaptan, rəis mənə dedi ki, düşün. Yaxşı, otur. Sür getdi. Deyirəm, day, bugündən sonra maşınım vardı. Apararsan mənə gəzməkləri. Deyirlər Şamaxıya qar yağıb. Görək özümü necə aparacaqsan. Bax!
Vallahi xəcalət verdin. Sən tək həmişə yanımda ol. Hər şey sən istədiyin kimi olacaq. Çox sağ ol. Səni çox istəyirəm. Özün də bunu yaxşı bilirsin. Yığıştır. Bütün günü girmisən telefonun içinə. İşləmək istəmirsənsə get başqa yerdə iş tap. Uşağım xəstədir. Ona yazırdım. Əlimdə idi Gülsüm xanım. Bir də olmaz. Şəxsi problemləri burada həll eləmə. Maaşından kəsərəm. Onda ağlın gələr başına. Salam, Məliş. Mənə elə belə adam lazım idi. Başa düşmədim. Mənə maraqlıdır. İnsanlar niyə belə olur? Haradandır bu qədər sərtliyi, bu qədər hirs? Hə? Həyat. Yaşamaq istədiklərim. Yaşaya bilmədiklərim. Əlimdən alınanlar. Geri qaytarmaq istədiklərim. Hər şey. Nə gözəl. Sənə inanmaq istəyirəm, Gülsüm. Amma bir xahişim var. Bayaq Tamilla xanımdan xoşa gəlməz bir söhbətimizi eşitdim. Mən heç nə eşitməmişəm. Heç nə də görməmişəm. Hazırlaş. Niyə? Desəm, maraq olmaz. Salam. Mən çağırmışam. Nahaq yerə. Ziya. Ziya. Dəymə. Hər şey yaxşı olacaq. Thank you.
Narahat eləmirəm. Hə, yox. Buyur, eşidirəm. O qızlar var idi, Rus qızlar. Necə oldu onlar? Niyə soruşursun ki? Heç, işə gətirməmişdin. Dedim, bəlkə nəsə olub. Onlar uzaq yol gəliblər. Dedim, biraz buranın havasına öyrəşsinlər. Bir də bizim dediklərimizi başa düşsünlər. Sonra gətirəcəm. Sən narahat olma. Toma onlarla... Yox. Onlarla özüm məşğul olacaq. Hazır olanda sənə deyəcəm. Bir də 5-3 manata görə risk eləməyə dəyməz. Yaxşı, başqa istədiyin bir şey var? Yox, sən işində ol. Hə, bir də... Səncə Gülsüm necə adamdır? Nə mənadır? Yəni ona inanmaq olar? Ha, belə problemli adama oxşamır. Niyə görə soruşursan ki? Heç. Sonra deyəcəm. Sən işində. Din təsbih olmuş. Yaradı, keçib gedəcək. Amma izi qalacaq. Ay bala. Dərdim var. Gəl mənim yanıma. Ya da oğlunla danış. Dərdi ürəyində saxlama. Dərd adamın yiyib ürəyini puç eləyir. Mən bir nəvəmi itirdim, ikincini itirmək istəmirəm. Mənim indi elə bir halım yoxdur. Əgər oğluna baxa bilmirsənsə, qoy mənim yanımda qalsın. Yaxşı, atı, yaxşı. Necə istəyirsən, elə də olsun. Ata, bağışda ki, gələ bilmirdim. Mən getməliyim, ata. Qudafiz. Yaxşı ol, bala. Yolun uğurlu olsun, oğul. Oh. Ateş. Can Ateş. Bu nədir? Neynəmsin sən? Nisə xanım, bu sənin adının baş hərfi. Ateş. Bunu bura qoyanda olur ateş. Bura gətirirsən, olur Nisə xanım. Necə? Bizim gecəmizdə. Ateş, mən yanırsan. Mən sənin dərdindən yanıram. Ateş, sən yanırsan. Ay qız, mən də onu deyirəm. Ay ki, deyirəm, yanırsan. Yanırsan. Yanıram. Gətir, tez eləş. Gətir, söndür. Ateş. Yaxşı.
Otur. Sənin dediklərin haqqında fikirləşdim. Gərək əvvəlcədən sənə deyəydim. Amma işlər belə gətirdi. Ona ev yoxdur. Öyrənəcəksin. Hamısını öyrənəcəksin. Sonra sənə icazə verəcəm, baş götürüb gedəcəksin. Qulaq as. Gəl Gülsüm, gəl. Amma bir şərtim var, Toma xanım. Bütün işləri xanıma öyrədirsən, sonra çıxıb gedirsən.